Anım günü, qürur günü. Müəllif Zəhra İmranlı. Bu gün həm anım günü, həm də qürur günüdür. Bu gün bizi biz edən milli şuur günüdür. Bu gün qalxdı ayağa bir məqsəd üçün milyonlar. Azadlıq üçün ölümə meydan oxudu onlar. Xalq səs verdi səsinə, Ali Baş Komandanın. Vətən üçün 3000 oğul qurban eylədi canın. Onlar şəhid olsa da, əbədi yaşayacaq. Qəlbimizdə hər zaman sevgi ilə anılacaq. Hər şəhid bu torpaqda, ətir qoxan bir çiçək. Ey azad, xoşbəxt vətən, qürur günün mübarək.